Mən çox uzun müddət düşündüm və təxminən 4 illik fəal işdən sonra Ermənistan prezidenti vəzifəsindən istifa vermək qərarına gəldim. Bu qətiyyən emosional qərar deyil və müəyyən məntiqdən irəli gəlir. Ermənistan prezidenti postundan istifa verən Armen Sarkisyan qərarını belə izah edib. Bəs Sarkisyanın bu addımına əsasən hansı amillər təsir edib? Politoloqlar bunu şərh ediblər. İkinci Qarabağ müharibəsinin doğurduğu geopolitik reallıqlar kontekstində Ermənistan siyasi arenasında da hökm sürən xaos görünür hələ uzun müddət davam edəcək. Bu dəfə isə hadisələrin episentrində Ermənistanın siyasi həyatında formal xarakterli figura çevrilən Armen Sarkisyanın istifası dayanır. Politoloqlar deyir ki, parlament üsul idarəsinin mövcud olduğu Ermənistanda prezident səlahiyyətlərinin kəskin məhdudlaşdırılması və planlaşdırılan islahatlar bu istifaya rəvac verən başlıca faktorlar arasındadır. Nikol Paşinyan çalışır ki, idarə etmə strukturlarında yalnız və yalnız ona loyal olan insanlar təmin olunsunlar və ona görə də vaxtilə 2018-ci il hadisələr zamanının ətrafında olan insanlardan da kimsə xırdaca bir tərəddüd etdisə belə onu dərhal idarə etmə strukturundan uzaqlaşdırmışdılar və Armen Sarkisyan da özü görürdü ki, Nikol Paşinyan müəyyən bir konstitusiya islahatı aparmaq istəyir. Belə olan halda o özü ilə əvvəldən biraz tez hərəkətə keçdi. Açıqlamasında birbaşa Nikol Paşinyanın adını çəkməsə də qərarına başnazirlə yaranan fikir ayrılıqlarının təsir etdiyini də anlamaq olur. Ermənistanın hazırki problemlərinin kökündə mövcud konstitusiyanın olduğunu bildirən Sarkisyan məhz bu səbəbdən daxili və xarici idarə etmə üçün real təsir imkanlarının olmadığına da işarə edib. Armen Sarkisyan faktiki olaraq Ermənistanda prezident olduğu dövrdə heç bir daxili və xarici siyasətlə bağlı səlahiyyətə malik deyildi. Hatırladım ki, 1997-ci ildə də Levon Terpetrasyan hakimiyyətdə olduğu dövrdə Armen Sarkisyan vəziyyətin çox çətin olduğunu başa düşərək xarici ölkədə istifa qərarı verdi və bu dəfə də o Ermənistana gəlməyərək xaricdə olarkən istifa qərarını verdi. Qeyd edək ki, Armen Sarkisyanın bu addımı Ermənistan cəmiyyətində aqressiv qarşılanır. Belə ki, istifa qərarını ölkə xaricindən açıqlayan Sarkisyanın bu addımı Ermənistanın siyasi dairələrində utanç verici hərəkət olaraq qiymətləndirilib. Ekspertlər deyir ki, prezidentin istifası Ermənistanda hakimiyyətin bir şəxsin əlində cəmlənməsini imkan yaradacaq. Belə olan halda Ermənistanda hökm sürən siyasi böhranın daha da dərinləşəcəyi gözlənilir. Mələk İnqilablı, Yunis Əhmədli, ATV Xəbər.